Hər vaxtınız xeyir olsun, hörmətli caz sevərlər. Hər birinizi mən Tofiq Həsənov salamlayıram. Jazz Time verilişində biz bu dəfə iki istiqamətdə olan musiqi haqqında danışacağıq. Bir klassik musiqi və caz musiqi. Studiyamızın qonağı isə gənc ifaçılardan biridir və biz onu həm skripkaçı, həm də dirijor kimi tanıyırıq. O hal-hazırda Viyanada təhsilini davam etdirir və ümumilikdə onun təhsili haqqında, klassik musiqi və caz musiqi haqqında düşüncələrini bu verilişimiz ərzində sizə çatdırmağa çalışacağıq. Mustafa Mehmandarov. Mustafa, xoş gəlmisən. Salam, salamlayıram sizi və izləyicilərimizi, dinləyicilərimizi, hamını. Mustafa, biz səninlə caz klublarının birində Bakıda tanış olduq, xatırlayıram. Çox belə bir maraqlı mühitdə biz gəlmişdik Cəmil Əmirovun konsertinə baxmağa, amma nədənsə o konsert baş tutmadı müəyyən səbəblərdən, amma biz xoş təsadüflə səninlə tanış olduq. Və mən bilirəm ki, sən 2013-cü ildən Viyanada təhsil almaqdasan, Opera Simfonik Dirijorluğu fakültəsində. O vaxta qədər isə sən Bakı Musiqi Akademiyasında təhsil almısan. Mənə nə maraqlıdır, sən Viyanadakı təhsildə və Bakıdakı təhsillə onu müqayisə edəndə hansı oxşar və fərqli cəhətləri görə bilirsən? İlk öncə onu gərək mən onda skripka fəaliyyətindən tanışmağa başlayayım. Çünki bunlar hamısı bir-birinə bağlıdır və eyni zamanda da tam fərqli bir, necə deyərlər, istiqamətlərdir dirijorluq və skripka. Bildiyiniz kimi, mən artıq siz də dediniz, Bakı Musiqi Akademiyasını bitirmişəm skripka fakültəsində. Oranı bitirən zaman artıq son 2 ildə bu dirijorluğa meyil yaranmağa başladı. Amma mən onu tam ciddi qəbul eləmirdim sona qədər. Bir neçə dəfə özümü yoxlamalı oldum. Və bu yoxlanışlardan sonra bizim görkəmli dirijorumuz, mənim üçün ən bəlkə də möhtəşəm dirijorlardan biri, maestro Rauf Abdullayevin dərsləri və onun xeyir duası ilə mən artıq Viyanaya imtahana yollandım və orada qəbul olundum. İndi fərqli cəhətləri demək üçün mən onda gərək Viyanadakı artıq təəssüratlarımı deyim ki, onların fərqini siz anlaya biləsiniz. Bilirsiniz, Viyana çox maraqlı musiqi tarixinə, necə deyərlər, qovuşub. O ölkədə, Avstriyada çox görkəmli dahi bəstəkarlar öz əsərlərini yaradıb və orada da yaşamışlar və bizim bugünə qədər gəlib çıxan, necə deyərlər, fəaliyyətimiz bəlkə də həmən o bəstəkarlarla bağlıdır. Çünki sadə dillə desək, biz onların çörəyini yeyirik. Ümumiyyətlə, mənim üçün bəstəkar musiqidə bəlkə də ən ali, necə deyərlər, bir mərhələ kimi mən baxıram ona. Çünki bəstəkarın yaratdığını biz ifa edirik. Əlbəttə, ifaçıdan da çox şey asılıdır. O ifaçı əsəri həm yaxşı tərəfə də yönəldə bilər, yəni keyfiyyət baxımından, mənfi tərəfə də. Amma yenə də bəstəkar ola bilməz. Bəstəkar yaradıcı, əsl yaradıcı mənim üçün bir insan faktorudur. Ona görə onlara mən daha çox qiymət verirəm. Bəzən deyirlər ki, dirijor yaradıcıdır. Mən hesab etmirəm. Bu mənim subyektiv fikrimdir. Məsələn, dirijoru mən yaradıcı insan hesab etmirəm. Bəs kim hesab edirsən? Yaradıcı insan mənim üçün bəstəkardır və ifaçılardır. Həmən o musiqiçilər hansı ki, hər hansı bir orkestrdə və yaxud qrupda ifa eləyir, onlar yaradıcıdır. Dirijor isə onların bir növ, mən onu hər zaman teatr rejissoru kimi müqayisə eləyirəm. Yəni, bir əsəri sən oxuyub, gəlib aktyorlara başa salırsan ki, sən bunu belə deyil, sən onu belə deyil, oradan belə qaç və yox, əsəri, necə deyərlər, sən öz anlamında onlara çatdırmalısın. Burada da professionallıq həmən o əsəri düzgün formatda, doğru bir interpretasiyada, əslində xoşum gəlmir o sözdən, yəni onlara yönəltməlisən. Nəyə görə xoşum gəlmir deyim, interpretasiya xüsusən də bu dirijorluqda xoşum gəlmir. O deməkdir ki, əsərlə nə istəsən etmək olar. Düzgün deyil. Nəyə görə? Çünki bəstəkar, mən hesab edirəm ki, bəstəkar yazdığı əsərdə artıq bir növ öz interpretasiyasını, belə demək olarsa, tapıb və yazıb artıq. Bizim işimiz onu bir tapmaca kimi, necə deyib, arayıb tapmaqdır. Bəs onu fərqli orkestrləşdirmə edəndə necə? O artıq ikinci planda, əsərin ikinci, necə deyərlər, mərhələsidir. Birincisi, mövzu yaranır. Hissiyat, mövzu, bunlardan gəlir çıxır. Mənə
belə gəlir ki, yəni mən bəstəkar deyirəm, amma bunu belə hiss edirəm ki, insan onu direkt oturub qələmi götürüb birdən yaza bilməz. Onu hava da təsir edə bilər, insanlarla ünsiyyət də təsir edə bilər və yaxud hansısa bir konsertdən gəldin, xoş təəssüratın ola bilər və tamam fərqli pis də təəssürat ola bilər. Bunlar da hər hansı bir əsərin yaranmasına və yaxud yaranmamasına təsir edə bilər. Sən danışırsan və mən təsəvvür edirəm klassik musiqi və cazın fərqliliyini bu mənada. Olmazlar var, müəyyən çərçivələr, bəstəkarın əsərinə müdaxilələrin olmaması maksimum. Cazda belə deyil. Əksinədir. Gələ sən müdaxilələr edə bilərsən, necə istəyirsən sən onu dəyişə bilərsən. Hətta bilirəm ki, belə bir epizoda mənə danışmışlar, vaxtilə Vaqif Mustafazadə gəlir Tofiq Quliyevin yaradıcılıq gecəsində. Tofiq Quliyev ondan xahiş edir ki, mənim əsərlərimdən bir neçəsini ifa eləyərsən və gəlir məşq zamanı, hələ konsertdən əvvəl. İfa edərkən Tofiq Quliyev baxır, deyir ki, Vaqif, nə etməmisən mənim əsərlərim? Deyir ki, Tofiq, mənim improvizasiyadır, bu cazdır. Burada mənim əsərlərimə əsər əlaməti yoxdur. Vaqif tamamilə dəyişmişdi bunu. Bu da bir istiqamətdir. Tofiq Quliyev onu başa düşür və qəbul edir, çünki bu caz musiqidə olan. Klassik musiqidə mənə maraqlıdır ki, hansı hallarda improvizələrə icazə verilir? Mən belə hallar hələ görməmişəm. Bilirsiniz, indiki müasir musiqidə, bizim bugünkü musiqimizdə, klassik, yəni mən nəzərdə tuturam, bəzi hallarda artıq bu bildiyiniz kimi art house musiqisi indi çox inkişaf edib. Yəni tam müasir bir dövrə keçib musiqi. Yəni o zamanki o 18-ci, 19-cu əsrin musiqisindən əsər əlamət qalmır. Artıq mən buna musiqi texnikası deyirəm. Çünki səs texnikası, yığılma bir səslərdir, onlardan bir şey düzəldib qoyurlar ortaya. Buna nəsə mövzu yaradırlar, nəsə deyirlər. Çox danışmaq olar bu haqda. Üstəlik də ki, mən bu sahənin, necə deyirlər, professionalı deyirəm ki, deyim ki, mən müasir musiqi sahəsində hər hansı bir nailiyyatım olub və yaxud düzünü də, açığı da desəm, elə də çox sevmirəm o musiqini. Çünki məndə o hər hansı bir hissiyat oyandırmır. Amma bu əsərlərdə, bəzi hallarda bəstəkarların qeyd etdiyi xüsusi məqamlar olur. Məsələn, bəstəkar hər hansı bir çərçivənin içərisində hər hansı bir musiqiçiyə azad bir zaman verə bilər. Deyə bilər ki, orada nə istəyir eləsin. Həmən o improvizasiya dediyiniz bəlkə ancaq o halda baş verə bilər. Yəni bunu əgər yenə də bəstəkar özü istəyirsə, musiqiçi hər hansı bir əsərin ifası zamanı özünə bunu, necə deyərlər, o da stilistika çərçivəsində yəqin olmalıdır. Əlbəttə, indi onun da öz üslubu var da, necə deyərlər, hər müasir musiqinin. Orada da öz yenə də gəlir qayda-qanuna çıxır ki, oranın da öz qanunları var, nə edə bilər, nə edə bilməz. Mən bunu daha çox belə barokko stilində olan musiqidə görə bilirəm, polifonik orada musiqidə. Orada tamam başqa qayda-qanunlar var. O musiqi tam heç bunlarla müqayisə olunması deyil əslində. Amma bəlkə də texniki baxımdan yenə də bəstəkarın, məsələn, Corelli barokko musiqisində çox gözəl, mən hətta ifa eləmişəm onu, Almaniyada biz olanda barok orkestri yaratmışdılar. Orada elə mən ilk dəfə bununla rastlaşdım ki, musiqiçi hər hansı bir, məsələn, harmonik akordlar üzərində özü improvizə yarada bilər. Amma yenə də o lat sisteminə düşməlidir. Yəni belə sadə ilə desək, yəni ağlına gəldiyini o çala bilməz. Çox təbii ola bilməz. Başa düşdüm. Orası var. 30-cu illər caz musiqisində Big Band dövrüdür. Bu zirvə dövrüdür. Yəni Big Banddə caz orkestrlərdə mən baxıram Duke Ellington'ın və yaxud Benny Goodman'ın rəhbərlik etdiyi orkestrlər. Caz orkestrlərdə dirijorların hərəkətlərinə həmişə də baxıram. Görürəm ki, bunlar nə ilə fərqlənirlər. Səncə burada fərqlər varmı, yəni müşahidə? Çox böyük bir fərq var. Big Band caz dirijoru ilə klassik musiqi dirijoru arasında hansı fərqlər var? Çox böyük bir fərqlər var. Mən yenə də təkrarlamaq istəyirəm ki, o sahənin professional olmadığından bəzi məsələn məqamları heç deyə bilmərəm ki, nələr orada baş verir, nələr orada baş verir. Amma gördüyüm mənzərədən onu deyə bilərəm ki, bəzi hallarda burada heç dirijor əslində nə edir? Məsələn, onun əsas məsuliyyəti kollektivin bir yerdə, bir tempdə, bir dinamik, yəni necə deyərlər, qaydasında olması bir təmin edir. Şeyi təmin edir. Üstəlik də ki, bunu kontrolda saxlayır.
Yəni görür ki, orada nəsə baş versə birdən vəziyyətdən çıxış yollarını o tapa bilər. Bəli. Çünki o təkdir, qalan o 50-60 nəfər gözünü diriyir dirijora, gözləyir ki, o nəsə onlar üçün edəcək. Amma bu caz orkestrlərində bəzi hallarda mən görürdüm ki, ümumiyyətlə heç bir kömək siqnalı yoxdur o dirijorlardan. Çox vaxt mən onu görmüşəm. Məsələn, o ritmik xüsusiyyətləri deyək ki, xanənin bütün vurğularını göstərsin və bəzi hallarda görürsən ki, dirijorlar tamamilə musiqini əks etdirir. Caz bəndlərdə. Bəli. Görürsən əl hərəkətləri ilə hər hansı bir ifanın və yaxud vurğu etmək istədiyi bir məqamları əks etdirir. O barədə mənə maraqlı gəlirdi ki, bəs bunlar necə çalırlar bir yerdə. Amma onu da yaddan çıxarmaq lazımdır ki, caz orkestrlərdə xüsusi rolu zərb alətləri oynayır. Bu ritmik xüsusiyyətləri də hələ bir baza kimi bir almanca necə deyirlər, Grund əsas yeri o zərb alətləridir. Amma belə deyim ki, orada dirijor hər hansı bir funksiyanı daşıyır. Müəyyən yerlərdə bəlkə də onların bir yerdə hansısa ifa yerləri olursa, amma çox vaxtı bu improvizasiyalara gəlir çıxarır. Orkestr müşayiət kimi orada ancaq bəkləyir ki, kimsə saksafonda çalacaq. Klassik orkestrdə, yəni simfonik orkestrdə belə şeylər hamısı artıq nəzərdən keçirilir və sonra çıxır səhnəyə. Caz istənilən halda daha sərbəst musiqidir və onun təbiətindədir bu. Dirijorlar da orada çox sərbəstlər. Mən indi az sonra bir nümunə göstərəcəm. Sənin dediyin o xanələr, cazda, swingdə, ritmdə sinkopalar deyilən bir məqam var. O sinkopaları bəzən o dirijorlar həmin o vurğuları göstərir. Əslində olmamalıdır. Məsələn, əslində olmamalıdır. Niyə olmamalıdır? Olar bilər, yəni bu tam, amma hər zaman yox, hər zaman yox. Müəyyən məqamlarda əksinə o sinkopalar mənə gəlir ki, o musiqiçiyə daha da qüvvət verir ki, o yadına sala bir nəfər desə, belə bir müəyyən işarələrlə, hərəkətlərlə. Bəzən səhnədə rəqs edə bilirlər, yeri gəlmişkən bu da olur. Vaxtilə Azərbaycanın ilk caz orkestri olan 41-ci ildə yaranan Azərbaycan Cazı adlanan orkestrin rəhbəri Tofiq Quliyev də səhnədə dirijorluq edir. Niyazi yox ha, çox maraqlıdır. Niyə? Tofiq Quliyev dirijorluğu bitirmişdir və onun o ali təhsili var dirijorluqda. Maestro Niyazi isə orada mənə elə gəlir ki, bir növ bunlara hər tərəfli bir dəstək olmağı bilinir. Amma onu da demək istəyirəm ki, Maestro Niyazi çox gözəl bilirdi. Onun əsərlərini dinlədikdə və mən o partituralarına tanış olanda ilk vaxtlarda elə görürdüm ki, bu insan demək olar ki, bütövlükdə bütün bəlkə də musiqi janrlarını ələ ala bilirdi. Bu da Allahın vergisidir necəsə. Çünki o demək olar ki, heç ali təhsili olmayan bir insanın bu qədər biliyə malik olması bu əslində bizə bir hədiyyədir. O sənin dediyinə mən razıyam və nəyə görə orkestrdə dirijorluq etmirdi sualına mən bir neçə yaşlı musiqiçilərə verdim. Məsələn, Tofiq Mirzəyevlə bir dəfə soruşdum. Dedi ki, Tofiq, bu Niyazi orada formal əslində. Niyazi klassik musiqiçi idi. Onun caza xəbəri olsa da, sevsə də, amma cazla sıx bağlılığı yox idi. Nə qədər ki, Tofiq Quliyev kimi biz bilirik ki, Rusiyada, Moskvada o dövrdə həm pianoçu, həm dirijor kimi fəaliyyətini davam etdirən, təhsilini alan Tofiq Quliyev Swasman orkestrində pianoçu idi. Və həm də dirijor kimi bu işə də bağlı idi. İndi isə mən keçirəm maraqlı bir musiqi nömrəsinə. Bu musiqi nömrəsində Quincy Jones-a biz qulaq asacağıq. Quincy Jones məşhur truba ifaçısıdır, trubaçıdır və gözəl big bendi ilə də seçilir. Xatırlayıram, Moskvada müəllimim Aleksandr Grigoryeviç Suxik həmişə ondan çox bəhrələnirdi və deyirdi ki, onun musiqisi yeni bir big bendə qatqıdır. Baxaq görə o səhnədə necə dirijorluq edir və necə bu musiqini çatdırır.
Doğrudan da hər şey zərbin üzərində qurulur. O ritim, o drive, əsas. o da ki, Afroamerikalıların qanında da Quincy Jones, Killer Joe adlı Benny Golsonun məşhur caz standartında bəzi belə müzakirə edirdik kompozisiyaya qulaq asarkən, piano forte yerlərində müəyyən işarələr verirdik, yəni biraz sakit bir şey, amma sinkopalar, o drive-ı saxlamaq. Onda sual yaranır, nəyə görə dirijor lazımdır Big Band-də? Demək, nəyə görə lazımdır? Yəni, əgər... Yenə də gəlir çıxır bu bədii hissəyə, o dediyim teatral rejissor məsələsi. Yəni bu insan artıq o əsəri necə bilir və o əsəri o musiqiçilərə doğru düzgün bir necə deyirlər, halda çatdırması üçün bu prosesi rəhbərlik edir. Mən caz musiqisində dirijorluq edən bir çox musiqiçilərin həm də digər musiqi alətində də paralel ifalarını görə bilərəm. Olub ki, kimsə klavişdə çalır və sonradan Gordon Goodwin adından danışılmış. Amma Rafiq Babayevin özü elə ki, bizdən götürsək, Count Basie'nin özü əgər dünya klassik caz musiqisindən götürsək, Benny Goodman klarnetdə ifa edirdi, həm də dirijorluq edirdi. Bizdə Tofiq Əhmədov. Tofiq Əhmədov, bəli, klarnetdə və saksafonda da ifa edərək bəzən dirijorluq edirdi. İndi gəlirəm klassik musiqi. Klassik musiqidə də məncə belə. Mən nəsə fikir vermişəm, çox vaxt dirijorlar skripkaçı olurlar. Bilmirəm, bəzən skripkaçılar da dirijor olur. Məsələn, nümunə olaraq indi populyar olan Niderlanddan olan Andre Rieu'nu göstərmək olar. O paralel olaraq həm də skripkada da ifa edir. Düzdür, bəzən şou elementləri də olur orada. Bəzən yox, hələ hər zaman. Şou element. Bilmirəm, sən nə dərəcədə qıcıqlandırır və klassik musiqidə bu necə şou elementlərinin tətbiqi. Çünki bir də görürsən ki, Andre Rieu skripka çalır, amma oynayır səhnədə klassik musiqidən artıq belə deyək də o ciddi hamı ki belə oturur baxır ki, görəsən burada nə olacaq. Əksinə oynayırlar və yaxud mən bu yaxınlarda onların ifasında, orkestrin ifasında Shostakovich'in valsını izlədim. Mən də dinləmişəm. Özü də ki, saksafonla nədənsə, adətən onun truba ilə girişinin, o kanta hissəsinin olduğunu biz dinləməyə alışmışıq. Burada saksafonçular başladı, bilirsən, xanım idi orada ifa eləyən və xor oxuyur, oynayır. Bu artıq başqa bir, yəni bu sırf ciddi bir klassik, yəni səviyyədə artıq təqdim olunmur. Məsələn, bəstəkar onu elə yazmaya baxır ki, siz dediyiniz halda ki, orada rəqs eləsinlər, nəsə eləsinlər. Ümumiyyətlə, hər zaman o dirijorların bəzilərində də olur bu problem. Xüsusilə də o templə bağlıdır, bu valsin tempi ilə. Bəzən olur ki, bəzi dirijorlar, mən hətta özüm görmüşəm məşqlərdə deyir, bu elə tempdə olmalıdır ki, bunu oynamaq mümkün olsun. Belə bir yanaşma ilə. Biri də var, məsələn, Maestro Niyazinin əsəri var, onun da valsi var. Bilmirəm, dinləmişsiniz ya yox. Əsərin adı elə gedir konsert valsi. Yəni oynamaq üçün deyil bu. Konsert ifasıdır. Amma vals yəni xarakterində olan bir musiqi. O demək deyir ki, onu tam asta tempdə məsələn ifa eləmək lazım. Belə detallar var, xırda məsələlər, hansılar ki, çıxır üzə iş prosesində. Həmən o dediyim bədii hissəyə aid olan məsələdir. Məsələn, bəzi dirijorlar onu belə gətirib sizə, necə deyərlər, çatdıra bilər. Amma o birilər səhv, məsələn, məlumatla deyə bilər ki, yox, asta tempdə olmalıdır, gəlin bunu asta ifa edək. O individual yanaşmadır da sənin. Bəli, ona görə deyirəm ki, olmaz interpretasiya sözü. Çünki onda tam sərbəstlik yaranır. Bəlkə bu cazda baş verə bilər, tam sərbəstlik. Amma orada da çərçivələr var. Sən bu Andre Rieu'nu qəbul edirsən? Yox, tam ciddi səviyyədə yox. Tam ciddi səviyyədə yox, amma çox keyfiyyətli bir produkt yaradıb əslində o. Mən bir neçə dəfə dinləmişəm onların elədiyi. Bu da artıq nədən irəli gəlir? İndiki zamanda olan tələbatdan. İnsanlar bəlkə də çox zaman bu ciddi musiqini tam qəbul edə bilmir. Onlar istəyirlər bəlkə də ki, orada həm oynasınlar, həm bir belə xoş, tam ciddi aura olmasın. Biraz lounge olsun, lounge atmosfer. Elə vurğuladığım bizim tamaşaçılarımızda və caz sevərlərdə, klassik musiqi sevərlərdə təsəvvür olsun deyənə, mən həmin Shostakovich'in valsini Andre Rieu'nun konsertindən olan bir versiyada təqdim edəcəm ki, biləsiniz biz nə haqqında danışırıq. Mustafa, bax. Biz səninlə müzakirə zamanı saksafon məsələsinə toxunduq və klassik musiqidə saksafon alətinin tətbiqindən. Və bilirəm ki, 40-cı illərin sonlarında Jdanovun məlum qərarından sonra
qərb musiqisinə, kapitalist musiqisinin təsirindən qorunmaq üçün müəyyən qadağalar oldu. Hətta saksofon alətinə qarşı konkret qadağalar oldu və hətta belə bir deyim də var idi Sovet cazında. Saksofondan fin bıçağına bir addım. O dərəcədə saksofon düşmən aləti hesab olunur. Sovet ideologiyası. Çıxarıldı klassik musiqi əsərlərindən və ümumiyyətlə saksofon daha çox maraqlıdır ki, cazda özünə yer tapa bildi daha çox. Həm səslənmə baxımından, oynadığı rol baxımından. Tembr. Bu nə ilə bağlıdır səncə? Elə dediyim tembrlə bağlı və alətin yəqin ki öz xüsusiyyətləri yəni bu musiqiyə daha çox yaxın olan xüsusiyyətlərinə görə. Düzdür, burada klarneti də demək olar, trubanı da demək olar. Bunlar da hamısı simfonik orkestrin yəni tərkibinə daxil olan alətlərdir. Hamısı demək olar ki. Hətta skripkada da məşhur Grappelli ifaçılar bilirsiniz. Yəni bunun əsas məsələ burada janr müxtəlifliyidir. Yenə də, yəni burada aləti nədəsə qınamaq ki, bu caza aiddir, bu klassikaya. Yox, mənə elə gəlmir. Amma klassikada onun yenə də bəlkə səhv edirəm, amma belə mənim yadımda qalıb ki, ilk dəfə bunu Maurice Ravel Bolero əsərində deyəsən istifadə edib. Bəlkə də mən səhv edirəm, bəlkə ondan öncə kimsə istifadə edib, bilmirəm. Amma onu da demək istəyirəm ki, bizim bəstəkarlarımızın da əsərlərində var. Amma tam ciddi belə desək, yəni caza aid olmayan əsərlərdə mən burada bizim dahi bəstəkarımız Fikrət Əmirovun Gülüstan Bayat-Şiraz simfonik muğamını qeyd etmək istəyirəm. Orada bir hissə var ki, bəstəkar saksofon alətindən istifadə edib və çox da gözəl alınıb bu. Bu xüsusi ahəng yaradır o hissədə. Bayat-Şiraz muğamının. Yeri gəlmişkən Fikrət Əmirovun caza marağı da olub. Mən Cəmil Əmirov mənim qonağım olarkən bildirdi ki, atası vaxtilə Amerika Birləşmiş Ştatlarından gələrkən özü ilə bir neçə disk də gətirmişdi caz diskləri. Qara Qarayevin caza olan məhəbbətini biz bilirik. O vaxtilə Amerika Birləşmiş Ştatlarında səfər etmiş Sovet deleqasiyasının tərkibində Jerry Mulliganla orada görüşür. Saksofon ifaçısı, bariton saksofon və mənə Tofiq Mirzəyev də danışır, deyir, arada keyfi yaxşı olanda, yəni müəyyən özünü rahat hiss edir. Otururdu, əyləşirdi, royal arxasında başladı, caz improvizələri, Dave Brubek'i sevirdi. Oğlu Fərəc Qarayevin ifasında da bəzi caz improvizələrini sevirdi, qulaq asmağa. Özünün əsərlərində onun operettasında səhv etmirəmsə, musicalında ya hansısa əsərində çox əsərlərdə o rock qrup da hətta orada çıxış edirdi. Tək bu janrın yəni əsas xüsusiyyətlərini, bu improvizə xüsusiyyətlərini qırağa çıxmaq şərti ilə bəzi əsərlərində hətta yəni musiqinin harmonik xüsusiyyətlərindən də artıq o caza meyilli bilinir. Bu bizim çox bəstəkarlarımızda var. Mənə elə gəlir ki, bu elə o zamanın o mühitinə bağlıdır. Üstəlik də ki, insanların biraz o düşüncə tərzini nəzərə alsaq ki, bir şey qadağa olunanda ona daha da çox maraq yaranır. Yəqin ki, bunu da inkar etmək olmaz. Cazın o siz dediyiniz qadağa olan o zaman çərçivəsində o da özünü gördüyünüz kimi çox da yəni doğrultmadı. Çünki bu musiqidir, bu mədəniyyətə yəni bir qadağa qoymaq mən bilmirəm ki, nə qədər düzgün olardı. Məncə bu Sovet ideologiyasının bir bariz dırnaqarası olması. Söhbətimiz zamanı Stefan Grafelinin adını çəkdim. Bu skripka ifaçısı sevirəm onu dinləməyi. Çox gözəl skripkada improvizələr edə bilir. Caz improvizələrdən söhbət gedir. Mən onun Michel Petrucciani ilə olan duetlərini çox sevirəm. Fantastik. Çox maraqlı. Bəli. Onlar birlikdə çox gözəl. Michel Petrucciani İtaliya əsilli Fransada yaşayan caz musiqiçi idi. Onlar birlikdə duet Stefanla birlikdə maraqlı duetlər hazırlayıb. Amma skripkanı biz caz aləti hesab edirik. Cazda skripka çox nadir hallarda tətbiq olunan alətdir. O bu stereotipi qıra bildi. Bəli, qıra bildi. Bax, necədir? Sənə zövq verə bilirmi? Bu xüsusi istedad tələb olunur buna. Yəni bu həm istək, həm istedad. Bunu hər insan bacara bilməz, hər skripkaçı bacara bilməz. Məsələn, mən skripkaçı kimi bunu heç zaman bacara bilməz. Məktəbi də yoxdur əslində. Bəzən bizim o xalq musiqilərini çalanda da hərdən biraz bizim musiqiçilər biraz belə deyək, sadə dillə desək, elə də yaxşı yanaşmırlar ki buna. Amma onu da bacaran lazımdır. Buna xüsusi bacarıq tələb edir. Bunlar hamısı
Yəni insanın öz şəxsi keyfiyyətləri ilə bağlıdır. Sovet caz musiqisində bunu edən şəxslərdən biri də var. O David Golощёkindir. Multi-instrumentalçıdır. Bu adam vibrafonda da çalır, royalda da çalır, kontrabasda da çalır, zərbə alətlərində də, trubada da, flügelhornda, saksafonda. Amerikalılar özləri belə mərkəli qalırlar ki, bu necə eləyir. Sovet cazının canlı əfsanələrindən biri indi Sankt-Peterburqda çalışır və orada caz filarmoniyası adlanan bir məkanda. Mən bu yaxınlarda onun caz klublarının birində olan videosunu izlədim. Skripkada necə improvizələr edirdi. Çox böyük zövq aldım. Mən istərdim həm səninlə, həm də caz sevərlərlə onu bölüşəm. Və bir skripkaçı kimi mənə maraqlıdır sənin mövqeyin necə olacaq onun ifasına və klassik musiqi düşüncəsi ilə yanaşan skripkaçının caz düşüncəsi ilə yanaşan skripkaya yanaşmanın fərqli məqamlarını izləyəcəyik. Məmnuniyyətlə. Mən hələ də Azərbaycanda caz çalacaq skripka ifaçısının nə vaxtı gələcəyini gözləyirəm. Bəlkə də xüsusi bacarıq tələb edir. Sənin fəaliyyətindən mən böyük zövq alıram. Yaxınlarda sosial şəbəkələrin birində Belqradda olan konsertini orkestrə necə dirijorluq elədiyini gördüm. Ondan əvvəl isə səhv etmirəmsə Ankarada, Türkiyədə də xüsusi konsertin oldu. Bu təklifləri sən haradan alırsan və orkestrlərin heyəti dəyişirmi, yoxsa konkret bir orkestrlə işləyirsən? Bunu xüsusi qeyd etmək lazımdır. Bu haqda, bu son səfərimiz haqqında xüsusilə danışmaq istəyirəm. Bildiyiniz kimi tanınmış beynəlxalq təşkilat var, Türksoy. Türk dilli ölkələri bir araya toplayıb onların mədəniyyətini dünyaya tanıdan bir təşkilatdır. Onun başında duran bizim çox hörmətli Türksoy təşkilatının baş katibi Düsen bəy Kasiyinov, fürsətdən istifadə edib ona salamlarımı da göndərmək istəyirəm. O özü musiqiçidir, skripka ifaçısıdır və Düsen bəy artıq uzun illərdir ki, Türksoya rəhbərlik edir və onun təşəbbüsü ilə 2010-cu ildə Türksoy Gənclər, Beynəlxalq Gənclər Kamera Orkestri yaradıldı və mən o orkestra skripkaçı kimi dəvət olunmuşdum, hələ ilk heyətinə. 2010-cu ildən bugünə qədər bu orkestrin çox uğurlu proyektləri və konsertləri baş tutmuşdur müxtəlif ölkələrdə. Hətta Amerikaya belə gedib çıxmışıq biz və bu son 2 ildə xüsusilə mən qeyd etmək istəyirəm bizim konsert verdiyimiz yerləri, ölkələri. Keçən il məsələn bizim Türkiyədə bir qayda olaraq orkestr Türkiyədə yəni yığışır. Bu heyət toplanır. Onu demək istəyirəm ki, orkestr məsələn hər bu türk dilli ölkədən 3-4 musiqiçi dəvət olunur. Həmçinin Azərbaycandan. Və keçən ilki bizim səfərimiz oldu Birləşmiş Krallığa.
Çox uğurlu 5 konsertimiz oldu orada. Londonda, Oxfordda, ən mötəbər, nüfuzlu konsert salonlarında. Xüsusilə mən bu Oxfordla Glasgow-nu qeyd etmək istəyirəm. Oxfordda bildiyiniz kimi tanınmış universitet yerləşir və o bir neçə korpusdan ibarətdir. Orada çox gözəl bir salon var. Bu salonda onun adı Sheldonian Theatre gedir. Həmən o salonda mərasim zalı deyirlər onlar ona. Oxford Universitetini bitirən tələbələrə mantiyalar, diplomlar təqdim olunan bir yerdir. Yəni tarixi bir abidədir. Və orada yalnız dünya şöhrətli, hansısa çox tanınmış musiqi kollektivlərinə icazə verilir konsert vermək. Yəni bu elə-belə gedib oranı icarəyə götürüb konsert verə bilmərsən. Berlin Filarmonik Orkestri, London, Oxford, ən mötəbər kollektivlər. Bununla yanaşı bizim üçün çox təəccüblü oldu ki, Türksoy kamera orkestrini də orada belə bir demək olarsa tarixdə ilk dəfə ümumiyyətlə, mən bildiyimə görə ilk dəfə idi ki, orada ümumiyyətlə Azərbaycanlılar və Azərbaycanlı musiqiçilər, yəni mən nəzərdə tuturam. Musiqi də bizim musiqi idi. Bizim musiqi də orada həmçinin ifa olunurdu və o haqda da indi biraz danışacağam sizə. Bax, o konserti çox qeyd etmək lazımdır. Bu bizim musiqi tariximizdə də böyük rol oynayır. Orada bizim görkəmli bəstəkarımız Akşin Əlizadənin 2 əsərini mən proqrama daxil etmişdim bir dirijor kimi. Cəngi və onun Kənd Süitasından 2-1 parçanı biz ifa elədik. Çox heç gözlənilməz dərəcədə qarşılandı bunlar hamısı. Yəni çox müsbət təsir bağışladı. Oradan sonra biz Glasgow-ya yollandıq. Orada da Royal Concert Hall-da, bilmirəm, bəlkə bir neçə min tutarlı olan bir konsert salonunda konsertimiz oldu. Ondan sonra İtaliyada da bizim 2 konsertimiz oldu. Bu keçən il olan konsertlərimiz. Bu il isə orkestr Balkan ölkələrinə böyük bir turu baş tutdu. Biz yenə də bir qayda olaraq Türkiyədə yığışdıq. Orada bizim bütün məşqlərimiz keçdi. Türkiyədə çox 2 ciddi konsertimiz oldu. İlk öncə onu demək istəyirəm ki, ilk dəfə idi ki, bizim orkestr Ankaranın Cumhurbaşqanlığı Simfoni Orkestrası salonu deyirlər. Yəni Prezident Simfonik Orkestri konsert salonunda bizim ilk konsertimiz baş tutdu. Və bu dəfəki bizim bu proyektdə Azərbaycan əsəri olaraq mən Fikrət Əmirovun fortepiano üçün yazdığı miniatürlərdən 5-ini mən orkestrləşdirmişdim, kamera orkestri üçün. Və onu biz proqrama daxil elədik. Bu tur ərzində 7-8 dəfə müxtəlif ölkələrdə səsləndi və bəzi ölkələr heç bilmir belə bir bəstəkarın olduğunu və ümumiyyətlə bizim ölkələrin bəstəkarları bu sualı vermək istəyirdim mən. Səviyyədə olduqlarını ki bizim bəstəkarları biz həmişə deyirik ki, dünya şöhrətli. Doğrudan dünya şöhrətlidirmi, yoxsa biz biraz mübaliğəli deyirik, Mən onlara dünya səviyyəli deyərdim. Dünya şöhrətli yox. Dünya səviyyəli bəstəkarlarımız əlbəttə ki vardır. Elə ilk öncə Fikrət Əmirov, Qara Qarayev, Maestro Niyazi, Tofiq Quliyev və s. Yəni bunlar sadalamaqla bitməz. Hərənin də öz necə deyirlər, üslubu, yolu, stilistikası olmuşdur. Reaksiya necədir musiqiyə? Gəlirik həmən bax bu məsələyə. Mən hər zaman bir musiqiçi kimi, Azərbaycanlı kimi yox, bir musiqiçi kimi obyektiv, yəni onu nəzərdən keçirirəm ki, insanlar bu musiqiyə necə yanaşırlar. Xüsusilə də mən Fikrət Əmirovu yenə də qeyd etmək istəyirəm. Çünki onun musiqisi birbaşa bizim milli musiqimizlə sıx bağlılığı vardır. Amma bəzən onu səhv anlayırlar, onun milli bəstəkar kimi deyirlər. Məsələn, mən belə hesab etmirəm. Mən hesab edirəm ki, Azərbaycan bəstəkarı sözündə bu insanın əsərində bu ölkənin, bu mədəniyyətin bir kodu olmalıdır. O kod bilinmirsə, onda buna Azərbaycan bəstəkarı demək mənə elə gəlir ki, düzgün olmaz. Bəzi hallarda olur ki, bizim bir çox bəstəkarlarımız, daha deməyəcəm, yiyələnirlər başqa mədəniyyətlərin, məsələn, üslublarına. Məsələn, biri Amerikan kompozisiya məktəbinə, bəstəkarlıq məktəbinə, necə deyərlər, öz fəaliyyətini o yolla davam edir və yaxud Avropa və yaxud başqa. Mən hesab edirəm ki, bizim bəstəkarlar əlbəttə ki, o texniki işlərdən yararlanmalıdırlar. Dünyada baş verən, yazılan əsərlər. Amma öz milli xüsusiyyətlərini unutmamaq şərti ilə.
Çünki ən əsası odur ki, həmin o dinləyici sonra deyə bilsin ki, bu doğrudan da Azərbaycan bəstəkarıdır. Bu Şostakoviç ya yaxud Prokofievə bənzəyən bəstəkar deyəndə mənə məsələn elə də xoş gəlmir. Yaxşı, bu lokallıqdan çıxmaqdır, yoxsa bu bir qədər musiqidə egzotik yanaşma kimi hiss olunur? Egzotik yanaşma mən nəyə görə kimi- söylüyorum? Avstriyada və Bəli. Almaniyadan olan məşhur bəstəkarlar ki, biz onun musiqisinə qulaq asırıq. Biz onlara deyə bilərikmi, onlar Alman musiqisi və ya da Avstriya Niyə musiqisi də yox? verirlər? Niyə də yox? Bu onların Onların musiqisidir. mühitinə və yaşadığı ölkələrinə aid bir musiqidir. Mədəniyyətlərinə aid, onların mədəniyyətini əks etdirən bir Və biz onu musiqidir. klassik musiqi kimi Bunlar artıq da qəbul bizim edirik. mədəniyyəti əks etdirən musiqidir. Elə o balaca miniatürlarda bir də tam bütün Azərbaycanı hiss eləmək olar. Onun həm qəmli, həm şən olan anlarda insanların yaşadığı durumu hətta əks etdirən bir musiqidir. Böyüklüyü bundadır Fikrət Əmirovun ki, o bunu tam olaraq əks etdirib, üstəlik yeni musiqi yaradıb. Burada bəzən deyirlər ki, nə deyə xalq musiqisini götürüb orkestrləşdirib və bundan əsər yaradıb. Düzgün deyil. Hələ xalq musiqisini götürüb orkestrləşməyi bacarmaq lazımdır birinci növbədə. Və xalq musiqisini heç kim mənimsəməmişdi. Xalq musiqisi hər zaman olub, bəstəkarlarımız da çox olub. Simfonik muğam bir cərəyan ola bildim. O böyük bir hadisədir bizim musiqi tariximizdə. Mən hesab edirəm ki, hələ bizim o milli musiqimizi, tək milli musiqimizi yox, elə bütövlükdə musiqi mədəniyyətimizi əks etdirən tam Avropa, dünya səviyyəsində, standartında olan bir əsərlərə yaxın bir əsər. Yaxın yox, hətta onlardan bəzi hallarda üstün sayıram onu. Çünki o böyük bir fəlsəfi məna daşıyır o simfonik muğamlar. Burada maestro Niyazi və Fikrət Əmirovun rolu danılmazdır. Peşəkar skripkaçıların xaric nota, yəni faş nota həssas duyumu var. Mən bunu xüsusən də bu skripka alətinin sanki özü onu tələb edir ki, sən həmişə o qədər dəqiq olmalısan ki, o eşidəsən, həmişə xaric not olmasın. Əgər sən dirijor skripkaçısansa, bu bir qədər məncə məsuliyyəti daha da artırır. Mən bilirəm ki, bəzən yeni gələn orkestra, yeni gələn dirijorlarda bəzən musiqiçilər zarafat eləmək istəyirlər, bəzən başlayırlar hansısa bir xuliqanlıq eləməyə də və belə hallarla rastlaşmamısın? Olur. Niyə də yox? Yoxlamaq istəyirlər görək dirijor necə reaksiya verəcək. Xüsusən də bu gənc dirijorlarla baş verir. Özü də tam artıq yetişmiş orkestrlər bu gəncləri yoxlama məsələsinə gələndə, hətta mən sizə deyim ki, bəzi müsabiqələr var dirijorlar üçün. Orada xüsusi jüri tərəfindən xüsusi səhvlər buraxılır orkestrin ifasında və sən o səhvləri saxlayıb deməlisən. Deməsən, artıq deməli sən heç nəyi nəzarətdə saxlaya bilmirsən və belə müsabiqələr də var. Amma məsələni demək istəyirəm, o barədəki skripkaçılar dirijor olur və yaxud başqa alətlərdən olmur. Olur. Pianoçular da olur. Məsələn, Rauf Abdullayev pianoçudur. Mən skripkaçıyam və Fuad İbrahimov viola ifaçısıdır və s. Bir məsələ var ki, bunu xüsusi qeyd etmək lazımdır. Nəyə görə bu deyirlər ki, yaxşıdır və yaxud daha yaxşı sayılır ki, skripkaçı olsun və simli alətdə ifa edən. Çünki orkestrin demək olar ki, 70% simli alətlərdən ibarətdir. Və burada bəzi xüsusiyyətlər vardır ifa zamanı. Bildiyiniz kimi, bu artıq tam professional, yəni məqamlardır, onları qeyd etmək istəmirəm. Bunu yalnız o alətlərdə ifa edən şəxslər anlaya bilir. O nüansları. Texniki məsələlərdir. Ona görə deyirlər ki, bəzən onlar daha yaxşı saxlayır nəzarətdə məsələni və yaxud başqa alətlərdə məsələn ifa edən dirijorlar bunu bəlkə də görə bilməz, hiss edə bilməz. Məsələ onda deyil amma. Bu tam əksidir bəlkə də. O həmin o alətdə ifa etməyən insanlar daha da özlərini bu alətlərə necə deyirlər, yiyələndirirlər ki, onlar heç kim aldada bilməz. Amma istənilən halda dirijordan o peşəkarlıq, həssaslıq tələb olunur ki, bu işlərdə diqqətli olsun, yəni sükanı möhkəm saxlasın. Bu sahədə tək musiqi ilə yəni sən məşğul olmursan. Burada xüsusi keyfiyyətlərin olmalıdır. Liderlik keyfiyyətləri, sizin kanalı biraz reklam edirəm. Sonra xarizmatik məqam. Bəli, intellektual səviyyə, bəzi hallarda xoşa gəlməz də olsa hazır cavablıq olmalıdır. Situasiyaya dərhal qiymət vermək. Çünki konsert zamanı bəzi elə şeylər baş verə bilər ki, onu yalnız sən
yaxşı və yaxud mənfi tərəfə yönəldə bilərsən. O da yenə də dirijordan asılı. Çünki hamı gözünü dirəyəcək sənə son anda görürlər ki, heç nə yoxdur və heç nə baş verməyəcəksə, bu artıq sənin professional və yaxud qeyri-professional səviyyədə olmağından xəbər verəcək. Bu qədər. Belə məsələlər də var. Mustafa, mən təşəkkür edirəm studiyamıza Mən də təşəkkür edirəm. gəldiyin üçün. Mən çox şadam ki, səninlə ünsiyyətdəyəm. Həyatda da, real həyatda da tanışıq. Çox sağ ol. Dostluq sənin həm klassik musiqidə uğurların olduqca böyük fəxarət hissi ilə görürəm, izləyirəm, uğurlar diləyirəm. Fəxr hissi duyuram ki, belə bir soydaşım var. Minimum desək. Qarşılıqlı. Və caza marağından da böyük zövq duyuram. Etno cazdan və klassik cazdan böyük həzz alırsan. Bu qədər uğurlar Mustafa. Verilişimizin sonunda mən istərdim çatdıram ki, hörmətli caz sevərlər, qonağımız Mustafa Mehmandarov. 25 yaşlı gənc Azərbaycan dirijoru, hansı ki bugün Avstriyada təhsil alır və milli musiqimizi, klassik musiqimizi, yəni milli musiqi deyəndə biz Azərbaycan musiqisini nəzərdə tuturuq, bizim bəstəkarlarımızın yazdığı gözəl klassik əsərləri təbliğ edir. Və sonda istərdim Mustafa Mehmandarovun dirijorluğu ilə Koroğlu uvertürasına biz baxaq. Bu qədər, sağ ol.